Salam hörmətli izləyicilər, xoş gəldiniz sizləri Kənd Heyvanları kanalında. Əziz izləyicilər, bu gün istərdim sizə toyuq cücələrinin e, ilk günündən stilini neçə dərəcə olmalıdı o haqqda danışub məlumat vermək. Əziz izləyicilər, belə video Quşlar TV kanalımda var idi. Burada da isə istədim Ə, belə deyim hazırlayıb belə bir video paylaşab. Yəni bundan öncəki videomda həm hündüşkaların, ördəklərin istiliyi haqqında danışmışdım. İndi də istə istədim cücələrin istiliyi haqqında danışım. Çünki cücələrin qızıl baxılma qaydası haqqında məlumat vermişdim ə bir neçə dəfə bu kanalda və orada istiliq haqqında məlumat vermədim. Çünki həm uzun gedir istiliq haqqında məlumat vermə, həm də əziz izləyicilər, yəni mən deyəcəm 1-ci gündən 5-ci gününə kimi bu qədər olsun, 6-cı gündən 12-ci gününə kimi bu qədər olsun. O da sizin yadınızda qalmayacaqdır. Ona görə belə qərarə gəldim ki, yəni belə şəkildə hazırlayım. Həm Quşlar TV-də də bu qaydayıladı, belədir. Həm də burada da elə elə olsun. Yəni bu qaydayla keçsin, yəni yazı halı ilə. Bunu da götürüb siz skrin eləyib və özünüzdə, telefonunuzda saxlayıb və baxa bilərsiniz ki, cücənin ilk günündən 2 ayına kimi yerləri neçə dərəcə isti olmalıdır. Və o qayda ilə də toyuqlarınıza, cücələrinizə baxa bilərsiniz. İndi əziz izləyicilər mövzumuza keçməmişdən öncə artıq dərəcədə sizdən xahiş edərdim ki, əgər kanalımıza abunə deyilsinizsə abunə olun və videolarımıza like qoyun. Eee, çoxunuz indi bəlkə də yazacaqsınız ki, deyəcəksiniz ki, yəni bu insan düz bizə artıq belə deyə yordu, bezdirdi. Hər dəfə deyir ki, like qoyun çünki deyirəm yenə də xeyri yoxdur sizə. Sizə deyəndə yenə yəni, o müəyyənlər gəlib baxırlar, faydalanırlar, məlumat alırlar, ancaq like qoymurlar. Valla siz nəzər edin o Azərbaycan da quşçuluqla, yəni quşçuluqla məlumatlar verənlərə, quşlarla bağlı ev toyuqları ilə, ev quşları ilə bağlı məlumat verən kanallara baxın. 80-90%, bəlkə də deyərdim 100%, fəzibə. məndən başqa hamısı kanallarını bağlayıbdı, nə bilməm saatıbdı. İşlətmirlər, video yükləmirlər, məlumat vermirlər. Bir mənəm. Məni də belə həvəsdən uje siz salırsız, vallaha. Çünki mən baxıram ki, e, videolar paylaşıram, əziyyət çəkirəm, məlumatlar topluyuram, yığıram, məlumat verirəm, kitablardan oxuyub və baxıram ki, e, sizdə e, belə deyim, e, baxırsız, like qoymursuz. Deyirəm ya, gənclərə insanlara lazım deyil də, yəni, ə, yəni nəyə görə mən əziyyət çəkim hazırlıq məqər baxmırlarsa, faydalanmırlarsa, yəni xoşlarına gəlmirsə. Like qoymaq yəni əzizləyicə xoşunuza gəlmək deməkdir. Like qoymursuz, xoşunuza gəlmir ona görə deyirəm mən vallahi həvəsdən düşürəm, deyirəm ya, yəni, istəmirlərsə nəyə hazırlayım? Vallahi bəlkə gələcəkdə belə getsə, yəni bir də nə iki də nə video ə, həftədə atdım və ya xudayə elə 3 dənə, 4 dənə əla başdı çünki bu boyda əziyyət çəkirəm. Hər mövzuya toxunuram, hər məlumat verirəm, yenə də qiymətləndirmirsiniz, like qoymursunuz. Nə isə əziz izləyicilər, keçək indi cücələri stili haqqında danışmağa, yəni mövzumuza keçək. Eee, deməli, əziz izləyicilər, 1-ci gündən 5-ci gününə kimi cücələrin yeri 35-34 dərəcə isti olmalıdır. Eee, 6-cı gününə 12-ci gününə kimi cücələrin yeri 34-33 dərəcə isti olmalıdır. 13 günündən deməli 20 gününə kimi, pašti deməli 3 həftəsinə kimi 32-30 dərəcə yerləri isti olmalıdır. 2 həftəsinə əzizləyəcək keçəndən sonra e, yəni cücələr artıq pırpızlanır, belə deyək qənadı çıxır. E, əzə kuyruğu tusqur böyük tutuya bənzəyir. Onda isə yəni 21-ci gündən 30-cu gününə kimi, yəni 3 həftəsindən 1 ayına kimi 29-25 dərəcə isti olmalıdır. Yəni 29 dərəcədən istilik aşağı düşməməlidir. Yərləri ən azı yəni 25 dərəcə belə deyək, olmalıdır. Ə ondan sonra əzizləyəcə bir ayını keçən cücələrdə, yəni onlar qəşəng belə deyim, böyüyürlər, tüklənirlər. Onda isə onların yerləri, yəni 31 günündən 60 gününə kimi düz bir ayına kimi onların yerləri 24 dərəcədən 18 dərəcəyə kimi olmalıdır. Yəni belə deyək də 18 dərəcədən aşağı düşməməlidir. Düz 2 ayına kimi. 2 ayını da keçdi. Yəni bax görürsüz videoda da yazmışam 61 günündən sonra, yəni 2 ayından sonra düzələrin yerləri 16-17 dərəcə isti ola bilər. Ondan ə, çalışın aşağı salmayın. 2 aydan sonra ümumiyyətlə qavağı yaya gedir, yaya elə də, już söyəq olmur, əksinə istilər qalxır. Yəni 16-17 dərəcədən ə, aşağı düşməsin. Ondan sonra uşaqcığınız cücələriniz böyüyür, böyük stolpalardır. E, yaxşı da baxsa uşaqcığı belə deyək də. Gəl indi o sizin alma vaxtınıza baxır. Yanvarda, fevralda alıbsınızsa nədir? Yayda uşaqcığı bunlar böyük e, cücələr olacaqdır və uşaqcığı payızda düşəndə, havalar soyuyanda da e, bunlar uşaqcığı böyük tüy, xoruz olacaqdır və bunlara elə soyuq təsir etməyəcəkdir. Ona görə əziz izləyicilər, cücənə alanda ümmiyyətlə ə stil sistemini tutun. İndi stil sistemini tutmaq çox asandır. Yəni əgər damda saxlayırsızsa, peç qura bilərsiz, istilik olsun. Yox, məsələn 10-dan, 15-dən, 50-dən, 100-dən özünüz üçün saxlayırsızsa, onda ə, belə deyim, ə, yerlərində, yəni bu mənim kanalımda var. İndi o haqqında da məlumatlar verəcəm istilik sistemini ə, yə təmizləyən, yəni istilik sistemini yaradan istilik sistemləri var. Daha doğrusu düzanın bruderində istiliyi yaradan istilik sistemləri var. O haqqda yəni mən gələndə videolarımda paylaşacağam. Aliexpress-də var istilik ə, belə o fen kimi istilik verən lamburçqalar var, ə, xüsusi istilik verən plitka kimi, onun da qırmızı lampa. Yəni bax bunlardan alıb istiliyini elə tuta bilərsiz. Qış aylarında elə baxa bilərsiniz. Yox, əgər ə, bir bruder qayırsız, damda saxlamaq istəmirsinizsə, ə, bir bruder qayırsız, damda yaxşıca saxlayırsız. Hə, Yəni o da gəlir deməli əziz izləyicilər, düşürdüz deməli, məsələn, yanvarda, fevralda alıbsınızsa, o gəlir hardasa mart ayında 2 ay az tamam olur, onda iynəsini vurursuz, 3 ay da keçəndə iyunda bir də iynəsini vurursuz və bunlar 5 aylıq çolpan olur. Həm istiyə dözürlər, həm də, də soyuğa gedəndə yerləri çox belə deyim Yəni yerləri istə söyük olsa da onlar e, söyüğə davam gətirir çünki böyük 6-7 aylıq stolpa olduğuna hətta 8 aylıq. Ona görə ən qəşəng cücə yanvar ayında, fevral ayında çıxan cücələrdir. Yəni bax belə alıb saxlaya bilərsiz. Bu qədər əziz izləyicilər, hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videolarımıza like qoyun, həm bu kanalımıza, həm Quşlar TV-yə, həm Lalür TV-yə abunə olun. Həmçində yeni kanalımız olan kət yeyəyiməklər kanalımız olan o kanala da abunə olun. Belə. Bu qədər. Hər kəsə təşəkkürlər. Sağ olun, salamat qalın və gələn videolarda görüşmək ümidi ilə ayrıldım.